sağ, belə bir sağ paylaşmışdıq. Tərkibində feyli birləşmə olmayan hansı cümlədə ilk sözü silsək, alınan cümlədə feyli birləşmə olar. Əvvəlcə variantlara baxıb özünüz cavabı müəyyənləşdirin. Sonra isə keçək düzgün cavaba və izaha. İzahdan əvvəl elana bir daha baxaq. Fevral ayının 10-u bizim yeni onlayn qrupumuz açılacaq. Sıfırdan qrupdur. Həmin qrup proqramı tam bitirə biləcəyimiz son iki qrupdan biridir. Ondan sonra artıq sürət qrupları açılacaq. Həmin qrupa qeydiyyatdan keçmək istəyirsinizsə və yaxud da əlavə ətraflı məlumat almaq istəyirsinizsə göstərilən növrəyə yaza bilərsiniz. 051-537-9086. İndi isə keçək sualın izahına. Deməli, feyli birləşmə, ismi birləşmə. Necə edir bu məsələ? Biz demişdik ki, əgər söz birləşməsinin əsas tərəfi adlarla ifadə edilirsə, olur ismi birləşmə. Feylin təsriflənən formalarıyla ifadə edilirsə, olur feyli birləşmə. Təsriflənməyən formalarının. Təsriflənən formalarının isə söz birləşməsinin tərəfi ifadə edilə bilmir. Çünki bu zaman cümlə olur. İndi, burada bir məqam var idi. Əsas tərəf feylin təsriflənməyən forması olsa da, yenə də yiyəlik mənsubiyyət sxemi olanda o ismi birləşmə sayılır. Məsələn, onun oxumağı. Bu olacaq ismi birləşmə. Baxmayaraq ki, əsas tərəfi təsriflənməyən formadır. Təsriflənməyən formadır. Yəni mənsubiyyət sxemi varsa, olacaq ismi birləşmə. Bu istisnanın da bir istisnası var. Hansıydı? Feyli sifətlərdə üstə gəlmə mənsubiyyət, bir də acar üstə gəlmə mənsubiyyət olarsa, bunlar yenə də feyli birləşmə sayılır. Məsələn, mənim oxuduğum, mənim oxuyacağım. Qısacası, dıq üstə gəl mənsubiyyət, acaq üstə gəl mənsubiyyətdən başqa, yəlik üstə gəl mənsubiyyət sxemli sərbəst söz birləşmələri hamısı gedir ismin birləşmə. Amma həmin mənsubiyyət şəkilçili təsriflənməyən feylin qarşısında yəlik halı söz olmasa, onda biz ona ismin birləşmə deyə bilmirik. Sırf yəlik mənsubiyyət sxemli olmalıdır. Məsələn, belə bir nümunə deyək, dərs oxumağı. Oxumağı sözünün təsirli kaldı işte de yerlerdir. Dərs oxumağı sevirəm. Sevirəm. Burada tamamlığımız nə ilə ifadə edilib? Feyli birləşmə ilə ifadə edilmişdir. Hətta burada dərs oxumağı sözündə ı mənsubiyyət şəkilçisi olsaydı belə, bu yenə də feyli birləşmə gedəcəkdir. Məsələn, dərs oxumağı xoşuma gəlmədi. Onun dərs oxumağı da yəni. Baxmayaraq ki, burada ı mənsubiyyət şəkilçisidir, bunun qarşısında potensial yiyəlik halı söz var. Amma biz buna ismi birləşmə deyə bilmirik. Niyə? Çünki yiyəlik mənsubiyyət sxemi görmürük burada. Necə ki, kitabım səndədir cümləsində biz deyə bilmərik mübtəda söz birləşməsi ilə ifadə edilmişdir. Ki, hə, kitabım olsa mənim kitabımdır. Bu, söz birləşməsində belə bir qayda yoxdur ki, özünüzdən söz artırasınız. Ora onu söz birləşməsi adlandırasınız. İndi isə keçəri suala. Bizə lazımdır ki, tərkibində feyli birləşmə olmayan bir cümlə olsun və həmin cümlədən ilk sözü çıxaranda onun tərkibində feyli birləşmə olsun. A variantı. Xəzərin qumlu sahillərini gəzdikcə. Burada feyli birləşmə varmı? Var. Ona görə də heç bu variantda baxmağa ehtiyac yoxdur. Özü zərflik funksiyasındadır. Bu getdi. Məmmədin qayıtması hamımız üçün gözlənilməz oldu. Məmmədin qayıtması cümləsində feyli birləşmə yoxdur, amma Məmmədin sözünü silsək, yenə feyli birləşmə olmayacaq, belə olacaq. Qayıtması hamımız üçün gözlənilməz oldu. Keçək C variantına. Şərifin dərs oxuması bizi çaşdırmışdı. Nə? Şərifin dərs oxuması. Mübtəda nə ilə ifadə edilir? Söz birləşməsi ilə. Necə söz birləşməsi? İsmi. Çünki yiyəlik mənsubiyyət sxemi görürük.
Ama şerifin sözünü çıksa şey olacak. Ders okuması bizi şaşırtmıştır. Olacak fiili birleşme ki bu da bizim şartımızı tam ödüyor. Düzgün cevap oldu. C variantı. Düzgün cevap olacak C variantı. Sonra. Gece növbeti numuneye kitabın cırılmış varakları herhalde tapılmıyor. Burada söz birleşmesi var. Kitabın cırılmış varakları. Fiili birleşme değil. Buracın ödüğü şartımızı. Ama kitabın sözünü çıkandan sonra cırılmış varakları. Yine de fiili birleşme alınır burada. Çünkü cırılmış sözü fiili birleşme değil. Tesliklenmeyen fiildir ama evvelinde söz olmayacak. Terkib ömrüne getirmeyecek. Oxumaq həvəsi laf azalır. Burada da fiili birləşmə yoxdur. Oxumaq sözünü çıxsa yenə də fiili birləşmə olmayacaq. Ona görə düzgün cavab oldu C variantı.